Salam aziz dostlar, günün ekranındayız. Günün ekranı ise bugün çok gergindi. Hem sevinç var, hem narahatlık var, hem keder var. Bu arada biz milletvekili Fezal Bey'le danışacağız. Fezal Bey hoş geldiniz. Fezal Almalı. Ve biz görüşmüştük bu stüdyoda. Haradasa diyeyim ki size bir ay var. Valla başa da evvel. Biraz evvel, yani iki ay olsun, iki ay evvel görüşmüştük. Bir aydan yukarıda. Bir aydan yukarıda. Hele bir şey bizim ne galebemiz vardı onda, ne savaşta dünyaya öz gücümüzü, yiğitliğimizi gösterebilmemiştik. Ama indi şükür Allah'a ki dünya bizi galip bilir, biz de özümüzü galip bilirik. Ve 9 şehri geri kaytarmışıq. Qarabağ uğrunda döyüşlərdə biz zəfər çalmışıq və bu zəfər də bizim bir millət kimi yenidən doğulmağımızın əsas səbəbi olacaq. Bu barədə biz çox danışmışıq Fəzəl bəy. Gəlin bu gün narahatlıqlardan danışaq. Çünki insanlarımızın içində suallar var və bu sualları biz çalışaq, bacardığımız qədər cavab verəcəyik. Siz daha kompetensiz bu işlərdə, çünki millət vəkilisiniz və siyasətə də yönəldən insanlardan birisiniz. Azərbaycanda söz sahibisiniz. Fəzəl bəy, baxın, 9 rayon bizdə. Şuşa döyüşü və Şuşa qalibiyyətimiz dünya hərb tarixində qızıl hərflərlə yazılacaq bir əməliyyat olacaq təbii ki. Amma Stepanakert, elə Stepanakertdir, biz Xankəndi deməyimizə baxmayaraq. Qondarma Arçağın bayrağı oradadır, asılıb. Rus sülh məramlıları, mən bu orsanı da sülh məramlı demək olar, məncə mümkün deyil onlara sülh məramlı deyim. Amma hələlik ki, bizim üçün bəzi qara işləri gördülər, bizə üçün Kəlbəcərin azadlı olmasında açılın və adamın azad olunmasını, amma indi möhkəm qoruyurlar erməniləri orada. Və bu narahatlıqdır, mən də xalqımızın içində, millətimizin içində verilən suallar da realdir. Mən də o insanlardan biriyəm. Bu bayraq nə qədər orada qalacaq sizcə? Qondarma Arçağın bayrağı və biz buna necə baxacaq? Bizim hərəkətimiz nə olacaq, siyasi hərəkətimiz? Təşəkkür edirəm. Hər zaman bizim söhbətimiz, diyaloğumuz çox maraqlı alınır və fərqli bir məqamlar üzərində sərbəst şəkildə fikirlərimizi ifadə edirik və bugün də təşəkkür edirəm növbəti son dərəcə əhəmiyyətli bir mövzu ətrafında biz yenə bir yerdəyik. Biz təşəkkür edirik, vaxt alıb gəldiyinizə görə. Əslində, doğrudan da Azərbaycan 22 gün ərzində özünün möhtəşəmliyini göstərdi. Biz qalib gəldik, zəfər çaldıq 22 gün ərzində. Dünya tarixində analoğu olmayan bir uğur imza attıq. 44 gün ərzində. 44. 44. Bir mənalı. Üstə gələk, bunun davamı olaraq hərbi, siyasi və diplomatik meydanda da yenə də analoğu olmayan və vaxtı ilə o torpaqları bizdən alıb ermənilərə verən Rusiyanın əli ilə o torpaqları yer aldıq. Bu önəmli bir məsələdir. Çünki Rus gəlib konkret erməni evindən çıxardı. Evindən çıxardı. Bu ona bənzir ki, elə bir türk gəlib bizi evimizdən çıxardı. İndi məsələ bu aksiyon. Məsələ bundadır ki, əslində o zaman Qarbaçovdan sonra qalan Yeltsin hakimiyyəti təpədən dırnağa qədər ermənilərin yanındaydı. Və özü də açıq şəkildə etiraf edirdi ki, onun Heydəliyevlə ulu öndərimizdən çox ciddi problemləri vardı. Onun dahiliyinə, onun şəxsiyyətinə hər zaman onun böyük qısqanclığı var idi. Ona görə də hətta yadıza gəlirsə 1 milyard dollarlıq 97-ci Ermənistan'a silah verdi, pulsuz, pərəsiz. Və 94-cü ilə qədər də faktik olaraq faktlar dəqiq bəlli idi ki, ermənilərin mundiri altında Ruslar döyüşürdülər. Hətta bunu Yevruzov, bəli, Rus jurnalistə bunu deyibdir. Eyni zamanda siz həmin dövrdə döyüşən zabitlərdən də bunu dəqiqləşdirə bilərsiniz. Mən orada işmişəm ki, Füzuli istiqamətində, Horadi istiqamətində gedən döyüşlərdə Azərbaycan ordusu çox möhtəşəm, deməli 93-cü naxır 94-cü əvvələrində qələbələr əldə edirdi və məhv edilən, vurulan bütün Gürcüstandan gələn tanklar idi və içindəki də yenə də ruslar idi. Xocalı faciəsi də 366 alaydı, hər şey gözümüzün önündə idi, 20 yan vardı. Bu, o dövrüydü, o dövrün reallığı idi. Biz onu yurt torpağına girdik. Bugün reallığı isə başqadır. Mən hər zaman çalışıram ki, doğru danışam. Və mən, baxmayaraq ki, Rusiyanın Qafqazda xüsusi maraqları var. Baxmayaraq ki, Rusiya həqiqətən Qafqazda möhkəmlənməyə çalışır. Çalışır ki, yaxın şərqə, daha yaxın olsun. Mövqələrini əldən buraxmamaq istəmir. Mövqələrini əldən buraxmaq istəmir.
Elə yer yemişim bir bazı haşiyə çıxın. Təqribən 90-cı illərin axırlarında biz getdik Fransa səfirinə görüşəm. Atəm Miskunun sədri kimi. Başladı Rusiyanın əliyini danışdıq. Tək getmədim bir neçə partiyanın. Dedi, dəyəndi, bilirsiniz problem nədədir? Dedi, nədədir? Dedi, siz Rusu boğursunuz. Dedi, nətə boğur? Deyir, siz Rusun ordusunu çıxartdınız. Sərhədlərinizi özünüz mühafizə edirsiniz. Rusu da istədiyi şeyə, istədiyi dənizlərə buraxmırsan. Rusu da sənə güzəş olacaq. Bunu dedi, anlamaq lazımdır. Həqiqətən bu məqsəd var. İndi o dövrün reallığı başqadır. İndiki dövrün reallığı tamamilə fərqlidir. Nəzə alsaq ki, uzun illər boyu möhtərəm prezidentimiz həqiqətən çox müdrik, ağıllı bir siyasət apararaq Rusiya ilə münasibətləri yaxşılaşdıra-yaxşılaşdıra nisbətən onu neytrallaşmağa çalışdı. Yəni, məndən sənə zərər yoxdur, məndən sənə mənim üçün narahat olmağa dəyməz, mən sənin üçün problem yaratmayacağım. Aynı yuxuya vermək. Hə, hə, məsələn, Gürcistan kimi gəlib NATO-nu burada bazasını yaratmaq niyyətim yoxdur və s. Nüdyal addımlarla inandırdı ona və Putin'i inandıra bildi. Ki, hər halda Azərbaycandan buna ziyan yoxdur. İndi bu Putin yetsin deyil. İndiki Rusiyada həmin dövrün Rusiyası deyil. Hı, o dövrdə, Kamran Bey, siz xatırlayarsınız. Bütün dünyanın demokratik ölkələri, dövlətləri Yeltsin yanındaydı. Doğru. Amerikası da, Avropası da. Düz, müttəfiqlər. Düzdür. Doğru. İndi dünyanın bütün dövlətləri əleyhinədir. Bax, sadəcə fərqlidir. Böyük fərqlidir. Ona görə postsovet respublikalar əleyhinədir, müharibə ərəfəsində. Bəli, ona görə də bax biz bu cür imkanlardan istifadə edərik. Münasibətləri normal şəkildə saldıq ki, gəlsin özünün günahını özü düzəltsin. Özünün ədalətsizliyini özəl adam qaldırsın. Və gəldi də həqiqətən neytral qaldı, qaldı. Eyni zamanda bir baxmayaraq ki... Siz süpəramlara deyirsiniz. Yox, yox, Rusiya, müharibə dövründə. Hı. 44 gün müharibə dövründə neytral qaldı. Neytral qaldı da, ancaq baxmayaraq ki, bəli, silah göndərdi və s. Silah göndərdi. Göndərdi, deyəm, onu da göndərdi ki, mən səni əldən buraxmasın, təbii. Hı. Ama o uzudur. Ancaq bilirdi ki, Rusiya şəhriyyəti bilirdi ki, axı onun göndərdiyi silahla Azərbaycan arsenalının silahının çox böyük fərqi var. Yəni, bunu Türkiyənin... Əlbəttə bunu bilməmiş olmazdı. Ancaq neytralını saxladı. Sonra da bizim qəhrəman igid əsgər və zabitlərimiz Şuşanı tutdu, azad elədi və salam. Birinci dəfə onun Hadrutda beli qırıldı. Şuşanı tutmağını isə onun Bestunu sındırıldı. Və salam, bitdi. Ona görə Rusiya yaramış olan situasiyanı istifadə etdi. Və Azərbaycan təbii ki, təklifi qəbul etdi ki, sülməramları gətir. Orada baş, gəldi çıxdı. Həni gəldi, sülməramların gəlməsini bəli. Mən ümumiyyətlə bu cür dövlətlərə heç zaman inanım yoxdur. Bunlar ən müxtəlif formada, ən müxtəlif şəkildə Rusiyadır, Fransadır, Amerikadır. Ən müxtəlif şəkildə bu və digər ölkənin içərisində soxulmağa çalışır. Bəzər, bunu deyim ki, biz tarix boyunca Fransadan da Amerikadan bu hərəkətləri görməmişik. Mən sizinlə razıyam. Ola bilirsin ki, belədir. Amma biz nə Fransadan, nə də Amerikadan heç vaxt ziyan görməmişik. İndi görürük. Mən tarix boyu deyim. İndi Fransadan görürük. Rusiyadan 200 il bunu görmüşük. Yalan i̇ndi, danışmaq var. İndi Rusiyanın bu dəfə, əgər indi deyə biz bundan təbii ki, çarşı məharətlə istifadə edəyib, beynəlxalq hüquq normalar və sən bura sülməramlı qüvvələ adına gəlməsən. Hı. Sən bura baza yaratmaq gəlməmsən. Və imzalanmış olan protokolda, şeydə də, bəyanatda da adı gedir sülməramlı. Sülməramlılara biz əsas verməli deyirik ki, Abxaziyada, Asetiyada, Gürcistanın başına gələn bizim başımıza gəlsin. Hı. Mən niyə Rus əsgərinə, zabitinə güllatmalıyam ki, nəyə lazımdır? Sadəcə onu neynəməliyik? Biz həqiqətən yüksək səviyyədə ölkə prezidentini düşünən bir şeydir budur. Elə bir şərait yaratmalıyıq ki, bəli, erməni yaşamaq istəyir burada. Gəlsin, yaşasın. Biz onun qabağını ala bilməyəcəyik. Açıq budur. Biz almalı fikrimiz yok. Yox, almayacaq. Almaq da lazım deyil misal üçün. Gəlir, 10 binlərlə gəlir. Hələ gəl, var da burada elə adamlar var ki, arvad erməndir. Az qala Azərbaycanın, deməli, pulu ilə Azərbaycanın 5-10 nəfərindən biridir. Arvad erməndir. Özü bir nəfər deyil. Da müharibə qədər o qədər onlar bizi çıxmışlar ki, səsimizi çıxarırlar. Ayşı oldu. Yəni bir deyil ki, bir arvad erməndir, özlər erməndir. Həmin arvad erməndir, özlər də onlar da o qədər arvad deyir. Üzr istəyirəm, onlar təqir kimi çıxmasın deyil, atatın yanına bağlasın, həm rəngi olmasın, həm xasiyyət olur. Çaşqalı uşqalar. Yəni bunun arvad erməndisi və yavaş-yavaş onda xasiyyət bana keçirdi.
Albatta bilirsin ki təsir gücü olur bir dövrüydü. Ona göre de bu problemimiz yoxdur. Biz bu şəraiti yaradırıq, normal, prezident de deyib. Gəlirlər, pasportları ilə həqiqətən Xankəndində, Ağdərədə, Xocalıda, Xocavətdə, harada neysə yaşayırlarsa, o pasportları uyğun olub, bunlar yaşayırlar. Bizimkiler köçür oraya. Ve tabii ki Azerbaycan'ın bütün idarəsi sistemi oturur orada. Bizim bayrağımızdan başka hem de bütün idarəsi sistemimiz. Ama biz köçürmürüyorlar. Bizim... Yok, indi hələ tezdir. Buna tələsimiyək. Bunun için deməli iş növbədə oraya köçməni təmin etmək lazımdır. Köçməni təmin etmək için... Siz mülki əhalini deyirsiniz. Mülki əhalini deyirəm. Yo, bizim hələ dövlət orqanlarımız köçürmürlər. Yok, dövlət orqanlarına köçməsi çox var oraya. Diz mülkü hala evvel gelsin. Evvel mülkü hala. Yani o təhlükəsizliyindən... Bəli, mülkü hala... Yok, təhlükəsizliyindən... Zamanat verilmədən olur. Sülməramlı zamanat verilməlidir. Biz 30 il yok. 200 ildən üzü bəri gələni bir ayı qutaranmalıq Kemal Bey. Gəlin bundan razılaşaq. Değerli vətəndaşlarımız da bundan razılaşaq. Bilsinler onu həqiqəti demək lazım. Yani, bilsinler. Yani 200 ildir... Boş yerə danışmayaq ki, orada bizim deyib ibarəndiyindən var. Birinci mənim xarakteriyim. İkinci mənim nə yaşım, nə başım, mənə imkan vermək üçün başqa cür danışır. Mənim populizm lazım deyil. Kimin xoşuna gəldi, gəlmədi, mənə həqiqəti deməliyəm. Həqiqəti deməliyəm. Və istəyərdim ki, dəyərli seyircilər də, vətəndaşlarımız da, əzizlərimiz də, məsələn olduğu kimi, dərkəyib, biraz təmkinli nümayiş etdirsinlər. 200 ildir bunlar gəlirlər bizim üzərimizə. Bütün dünya ilə. Və tarixi torpaqlarımızda Ermənistan dövləti yaratdılar. Sovet hakimiyyətinin dövründə Zəngəzuru, Göyçəni aldılar. Ərazilərini genişləndirdilər. Sovet dağlarından sonra Sovetin əliyinə Qarabağı götürmək istədilər. Onun ətrafında bəli, 7 rayonu götürmək istədilər. 200 ildən üzü bəli. Biz bugün aparmış olduğumuz 44 günlük müharibədə bunun bütün mifologiyasını, bütün planlarını alt üst edədik. 44 gün ərzində. İndi bundan sonra bizim siyasi diplomatik müstəvidə daha gərgin, daha təmkinli, daha səbirli, daha ölçülüb biçilmiş mübarizəmizi davam etdirməliyik. Biz Ermənistanın silahlı qüvvələrinə qalib gəlmişik. Onun hər bir maşını darmadan etmişik. Lakin biz dünya erməniliyini məğlub etməmişik. Dünya erməniliyi isə təkcə ermənilərdən ibarət deyil. Fransanın senatorlarından ibarətdir. Rusiyanın saloyolarından ibarətdir. Amerikanın qardaş yanlarından ibarətdir. Argentinada bir milyarder var və s. Bütün dünyada bu ermənilik bizim üstümüzə gəlirsə, biz ancaq təbii ki, türk qardaşlarımızla, Türkiyə ilə bərabər ağılla, təmkinlə gücümüzü nümayiş etdirdik biz. Prezidentin demiş, yumruğumuzun gücünü gördülər. Birliğimizi gördüler. Bak bu gücümüzü ifade etmeyle yine de halk olarak indi aslında prezidentimiz bizi halktan millet seviyesine kaldırdı. Bir millet olarak yine de devletimizle, prezidentimizle beraber olmalı. Hem prezidentimiz hem de bizim şehitlerimiz, bizim galibiyetimiz, bizim yiğitlerimiz, bizi halk bizim, seviyesine millet seviyesine kaldırdı. Bəli, bizim şehitlerimiz o kanı tökmeyle o torpaqları müqəddəsləşdirdi. Artı o torpaqlar Kəbə qədər Məkkə qədər bizim üçün əzizdir. Çünki orada şəhid qanı var. Şəhid qanının axıdıldığı hər torpağın, hər santimetri bizim üçün müqəddəsdir. Pirdir. Bizim baş əyib, deməli, o torpaqdan öpdüyümüz yerlərdir. Həm də bu son 200 ildə ilk zəfərimizdir. İlk. Ona görə də, bax, həm də şəhidlərin o qanı hesabına, o qazilərimizin əməyi, zəhməti hesabına biz dövlətimizdə bərabər olmalıyıq. Ona göre de kutarım, yekunlaşmam. Kutarım ki, bugün bakın, orada o məqamda dayandım ki, Rusya məqamda. Rusya geldi, biz artık buna yaramış olan şəraitle istifadə etdik. Bir tane şahit verilir, üç rayonumuzu götürdük. Bu xidmətdir. Doğru. Bundan sonra artık biz dekabrın birine kadar biraz narahat idik. Bu olar, bu olmaz. Biz öz sərhədlərimizi, öz qoşunlarımız gələndən sonra Rusiyanın da sülh mələmləri bizim içərimizdə ondan sonra nə edəcək o? Nə edə bilər? O nə edəməsin, biz müzakirə edəcəyik. Yox, nə edə bilər? Mən düşünürəm ki, heç nə edə bilməyəcək. Çünki Azərbaycan dövləti var, gücü var.
Ve onun prezident kimi demeli qətiyyətli lideri var. Komandanı var. Komandanı var. Ve o barmağını böyle yumruğunu silçeli vururdu ki Azerbaycan'ın qabağında hiç kim dayanabilmez. Hamıya deyirdi onu. Bugün. Tabii heç bir status yoktu. Status yok, cehennem. Status yoktur. O bir şey yoktu. Bir şey yoktu. Cehenneme gitti. Vesaire böyle. Dolar status söhbətini. Belusya'nın sülmeranların buraya gelmesi aslında bizim için çok büyük tehlike olan iki tane Minsk grubun hemsedirlerini nitrallaştırdı. Fransa'nın ve Amerika'nın. Rusya, Putin özünün imzasının demeli riyallaşması ile onun mühtəbərliyi naminə bütün cephe boyu Fransa ile en müxtəlif şekilde Amerika'nın dövüşecek. Ki onlar buraya gelmesinler. Onlar buraya müdaxilə etmesinler. Aslında bizimle beraber onlar Amerika demeli Fransa demeli Fransa tabii ki. Demeli Ermənistan'ı daha çok müdafiə edən kusurlar Fransa'ya karşı. Açık cəbhədə bu mübarizə apar. Həm də diplomatik cəbhədə mübarizə apar. Bu bizə xeyirdir. Yani biz bunu bilməliyik. Harada bizim xeyrimiz var, harada bizim ziyanımız var. Ancaq eyni zamanda bilməliyik ki, Rusiya çalışacak ki, ən müxtəlif yollarla burada uzun müddət qalsın. Mən də düşünürəm ki, biz elə bir siyasət quracaq ki, Rusun burada 2 ildən 3 ildən qalmağına ehtiyac olmaz. Yani Rusya baxacaq ki, Rus baxacaq ki, Erməni ilə Azərbaycanla sakit şəkildə yaşayırlar. Bu ona gürül atmır. Bu ona gürül atmır. Çok sakit şekilde yaşayırlar. Beraber mağazaya gidirlər, pazara gidirlər. Böyle qanırlar, qatışırlar. Yine, yani demek çerçevədə. Xan kəndində, Ağdələdə vs. Ondan sonra biz deyəcəyik ki, çok sağ olun xidmətinizə görə, cənab Putin. Minnətdar xəqiqətən. Çok sağ olun, böyük şey gördünüz. İndi zəhmət olmasın, gəlin. Sizin bu vaxta kimi qalsın. Sizin misal üçün da yani Rus qoşunlarına, Rus generalına. Gəlin sizi çok büyük təntənə ilə sizi dostluq ordenlərini təltif edək. Və gedin öz yerinizə və sizə biz çox minnətdarıq. Dostumuza bundan sonra davam edəcək. Əslində bu cür olacaq. Ona görə də mən düşünürəm ki Erməni əhalisi orada olacaq. Mə Erməni əhalisi orada gələcək. Bizimki orada getməlidir. Bir daha təkid edirəm. Bu cür. İlk növbədə Şuşanı təcili şəkildə minasızlaşdırmaq, oradan təhlükəli məqamlardan qaldırmaq, onun kommunikasiyasını bərpa etmək, mümkün olan nə varsa onları edib, dərhal biz Şuşa insanlarını köçürməliyik. Dərhal gözləmədim. Erməni görəcək ki, orada Şuşada Azərbaycanlı var. O gecəsi gündüzü zəhərə dönəcək. Baxacaq ki, onun üstündə, Xan kəndinin üstündə olan Şuşada Türk var. Türk bayrağı olmuyor. Türk bayrağı var. Onun zamanı orada kalmayacak. Ben size emin ederim. Yaşarız görürüz. Ondan başka. Evet. Sonra bugün Qarabağ icması var. Benim çok hürmetli hemkarım. Tural Gəncəliyev. O bugün geniş şekilde tabluğat təşviyat işlerine aparmalıdır. Ve Xan kendinde olan mecburi köçkün düşmüş insanların həmin yerdə qaskın və məzul köçünlə komitəsinə bərabər yerləşdirilməsi uğrunda fəaliyyətini qurmalıdır. Çünki orada dağılmayıb elə binalar. Dağılıbsa da yenə təmir eləmiyorlar. Amma onu təmir edir. Siz inanırsınız ki, Rus sülməramları bizim vətəndaşlarımız qoruyacaq. Yox, eləməlidir, qoruyacaq. Onun nə ixtiyarı var ki? Amma müqavilədə qol çəkilib ki, müqavilədə belə bir şey var. Gəlin, bəyanatı bir bazı şeylə araşdıraq onu. Siz bəndləri bilirsiniz, məndən də yaxşısınız. Yəni, biz aldığımız yerdə oturacağıq. Öz mövqelerimizdə, onlar da, belə bir bəyanatda bənd var, onlar da, yəni ermənilik hərbi qüvvələrdə aldıqları yerdə oturacaqlar. İndi də o Qarabağda, bax, həmən oğulların qıdırın arası arçaqdır, ermənilərin hərbi qüvvələri var, əli silahlı adamları var, Rus sülh məramları, onları əvvəl oradan çıxartmalıdırlar, yoxsa bizim vətəndaş onların silahını aldığını bizdə... Yox, məsələn, sizinlə razıyam, məsələn, bunlar ki, orada da xüsusilə razılaşmaların ən mühüm şərtlərindən biri ondan ibarətdir ki, Ermənistanın bütün silahlı qüvvələri oradan çıxarılır. Xan kəndindən Ağdərədən. Axı orada bənd var ki, onlar aldılar. Yox, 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 qəti bilmən. Onlar mövqədə qalırlar. Yox, yox, qəti bilmən alır. Bənd elə desin. Yox, yox, çıxmalılar onlar. O bizim istəyimizdir. Yox, heç çıxmalıdır. Axı Ermənistan, deməli, təslim olub. Yox, elə bir şey kapitulyasiya, yox, qol çəkib ona. Qol çəkib, amma o rəsmi kapitulyasiya deyil. Yox, indi təbii ki, mən sizə razıyam ki, bir... Haqqınız var da, yəni
faktorla bu aslında təslim haqqı kimi bir şey. O heç faktik olarak belədir. Dünyada insanı məğlub ölkə kimi qəbul edir və bilirdi. Burada salış olmalıdır, müqavilə olmalıdır və s. belə xələndir. Mən konkret bəndlərdən danışacağam, olacaq bəndlər. Öhdəlik olmalıdır. Lakin o bəndlərin və bu bəyanatın ruhu ilə ibarətdir ki, orada bir dənə Ermənistan siyasi qalmalı deyil. Silahlı dəstək qətiyyən qalmalı deyil. Hətta bu gün Laçında olan Suriyadan oradan buradan gələnlər heç Xankəndə getməyə də ixtiyarları yoxdur. Heç onları da mənim məhdudiyyətə qoyur. Oradan gəldin, ged oradan. Biraz açıq şəkildə olmasa da çox ehtiyatlı şəkildə bu proses gedir. Orada Zavuqda ermənilər köçmürlər. Onların bir Suriyadan gələn bələdiyyə sədri var. Başdan xarab bir. Biz Laçından da bu Zavuq? Bu dəqiqə Zavuq. Laçında. Biz bura müdafiə olunacaq, nə bilim, özümüzü müdafiə etmək haqqımız çatır, gecik danışır və s. Bilir misin? Qazı yox, ışığı yox. Yaşı hükümətə görüşürsün. Sən nə qədər gətirib çörək verəcəklər ki, sən ona görüşürsün. Amma Rus məramları onu çıxartmalıdırlar. Rus məramları, Rus məramları deyil. Biz bu qazı kəsməklə, ışığı kəsməklə Rus məramları indi onları da... Tələb edəməliyik onlardan. Bəli, onlar da əslində çox təəssüflər olsun ki, Rus məramları burada kəsin mövqe nümayiş etdirmirlər. Biz kəsin mövqe nümayiş etdirməliyik. Məsələn, Milli Məclis, siz burada Milli Məclis çox fəal olmalıdır məncə. Təbii, mən sizlə razıyam. Heç bəs indiki vəziyyətdə biz mətbuatda bunu önə çəkirik. İndi sizin bu platformada, başqa mətbuatda da. Əslində, Rusiyanın sülh məramları bu insanları bir mənalı şəkildə silahlı insanları oradan çıxartmalıdır. İmza atılıb ona. Bəli. Putin tərəfindən. Və Ermənistandan bura gələnlər, Ermənistan vətəndaşlarının bura gəlməsinə imkan verilməməlidir. İndi deyirlər ki, Fransadan senatorlar gəlir, Ermənistanda deputat qurur. Onlar Laçından buraxılmalı deyil. Əgər Laçından buraxılarsa, Azərbaycanın hökumət orqanları onları həbs etməlidir. Çünki onlar sərhəddi pozublar. Sərhəddi pozmaq isə bu vədə gətirir dövlətin. Sərhəddini qanunsuz pozmaq isə böyük cinayət hesab olunur. Bunu etməlidirlər. Eyni zamanda dediyim kimi Qaçqınlar Məcbur Köçürmə Komitəsi eyni şəkildə. Məsələn, mən düşünürəm ki, belə fikirləşirəm ki, Əmək Valinin Sosial Müdafiə Naziri bəyanatla çıxış etməlidir ki, biz bir neçə gündən sonra orada vəziyyət sabitləşəndən sonra biz orada araşma aparacağız, görək bizim vətəndaşlarımız olan hansının pensiyasıdır, pensiya yaşı keçibdir. Onun pensiyasını gələcəkdə biz təmin etmək. Xankəndində. Ermənilər yaşayan yerdə. Azərbaycan vətəndaşı olan yerlərdir. Bu pensiyanı bizə hörmətli alarlar bizdən. Yox, bunu eləyək. Onlar görsünlər ki, onların dramındansa Azərbaycanın vermiş olduğu pul ondan daha yaxşıdır. Bizim də pensiya çox yüksəkdir. Yox, hələ də onların yüksəkdir. Ondan sonra bunu artırmaq da olur. Söhbət ondan getmir. Statistika özünü işləyə aparmalıdır, baxmalıdır ki, orada gələnlər kimlərdir, nə qədədir, sayı nə qədədir və s. Yəni, bugün Ədliyyə Nazirliyi çox gözəl bir dənə bəyanat çıxış elədi ki, Xankəndi, Xocabənd, Xocalı və Ağdərə, səhv etmirəmsə, bunların adını çəkdi ki, bunlar, deməli, Qarabağ regional idarəsinə deməli, tabi edilər. Onun daxilindədirlər, onun içərisindədirlər. Bu çox yaxşıdır. Yəni, artıq deyildi ki, bura Azərbaycanın tərkib hissəsidir. Bunu bütün bizim orqanlarımız yəqin ki, deməli, hükumatı... Biz deyib ki, Qarabağ Azərbaycandır. Deyildi, biz ona nail olduq. Nail olmuşuq və... Biraz nail olmuşuq. Biraz mən sizə deyib. Böyük faizi nail olmuşuq, yəni 80-90 faizi nail olmuşuq. Kəmal bəy, siz yəqin ki, mənlə doğram da ümid varam ki, razılaşarsınız ki, biz heç şübhəsiz ki, həm Azərbaycan xalqının, həm də ölkə prezidentinin, Nail Baş Komandanın iradəsi bir mənalıdır ki, o torpaqlar, yəni bugün ermənilərin yaşadığı və bizi narahat edən həmin Xankəndi və bir digər rayonlar Azərbaycana qayıdacaq. Və Azərbaycan, göz önündə dərsi. Bəli, Azərbaycanın orada bayrağı da sancılacaq, Azərbaycanın orada bütün idarəsi sistemi də tətbiq olunacaq, onun valyutasından başlamış ta ki, bütün sahələrinə qədər Azərbaycanın inzibati ərazisi kimi deməli, konstitusiyanın vermiş olduğu imkanlar çərçivəsində
Azərbaycanın suverenliyi tamamilə təmin olunacaq. Bunun İnşallah. Bunun üçün bir az zamana ehtiyac var. Fəzal bəy, gəlin belə eləyik. Baxın, indi mən biraz üstün cəhətlərindən danışım bu savaşımızı. Tamaşaçılar bəzi məqamlarda belə də olmalıdır. Çünki tamaşaçılar siyasətlə hamı maraqlanmır ki, bəlkə geopolitikanın hamı bilməyə məcburiyyətində deyil. Burada belə bir məsələ var. Siz qeyd etdiniz ki, Abxaziyadakı, Ossetiyadakı sülh məramların bəlası bizim başımıza gəlməsin. Bu çox fərqli bir məqamdır. Çünki Rus sülh məramlıları həm Abxaziyaya, Ossetiyaya, yəni Gürcüstana, Ukraynaya və ya Pridnestrovyə, hər yerə Gürcüstan o dövlətlərin məğlubiyyətindən sonra gəlir. Yəni Gürcüstan məğlub olub, ondan sonra sülh məramlıları gəliblər. Ukrayna məğlub olub Donbasda, ondan sonra sülh məramlıları gəliblər. Və Pridnestrovyədə həmin bizdə tam tərsidir. Biz qalib gəlmişik. Ondan sonra sülh məramlıları gəlir. Ona görə bütün şərtlər bizim tərəfimizdə. Kimə qalib gəlmişik? Biz ermənilərə qalib və Rus silahına da qalib gəlmişik. Ermənilərə qalib gəlmişik deyər, indi sülh məramlıları ermənilər üçün gəlir. Bəs mən onun üçün deyirəm ki, bizim bu tamam fərqlidir. Mən üstünlüklərdən danışacağam, tamaşaçılarımız bilsinlər. Tamam fərqli bir sülh məramlı gəlişidir və ona görə də əgər Gürcüstanda sülh məramlılar diktə edirlərsə bütün şərtləri, bizdə isə biz diktə edirik şərtləri. Çünki biz qalibik deyənə Ruslar bizim əvəzimizə erməni evinin qapısını döyüb, deyirlər ki, siz buradan çıxmalısınız. Baxmayaraq ki, Ruslar ermənilərin 200 illik dostudur. Necə ki, türklər bizim dostumuzdur. Yəni ki, təsəvvürə gətir ki, mən tərsinə çörmək istəyirəm bu səhnəni. Bir türk gəlib Azərbaycanın evinin qapısını döyüb və deyir ki, burdan çıxmalısınız, çünki bura erməni də sabah erməni gələcək bura. Biz nə hiss keçirə bilərik? Türklərin dostluğumuz, qardaşlığımız pozula bilər. Həmin hissini də ermənilər keçirirlər. O yüzden de Ermənistan erməniləri ilə Qarabağ erməniləri arasında bir ixtilaf var. Bugün bu ixtilaf çox qabarıqdır. Yəni sülhlərdən biri də budur. Bu torpaqları isə biz almaq üçün, Kəlbəcəri almaq üçün, Ağdam almaq üçün yenə şəhid verməli idi. 2000, 3000, 4000, 5000 şəhidimiz orada olacaqdı. Bizim evladlarımız da sağ salamatdılar. Hansı ki, büyüklərim Kəlbəcərdə savaşmadılar, Ağdamda savaşmadılar və Laçında da savaşmadılar deyənə bizim üçün bu geri qaytarıldı. Yəni Ruslar bunu geri. Bu da bir üstünlükdür. Sonra ən böyük üstünlüyümüz tarixdə ilk dəfədir ki, biz Azərbaycan türkləri olaraq, ümumiyyətlə azərbaycanlılar olaraq dünyada Rusiyadan daha artıq müttəfiq əldə etmişik. Həm də bu müttəfiqlər də müxtəlif konfessiyalara malik. Yahudisi, xristiyanı, müsülmanı var. Yəni İsrail bizim müttəfiqdir. Yəni yahudilər var. Müsülmanlar içində Pakistan kimi dövlət, Əfqanistan da bizim müttəfiqdir, amma Pakistan çox önəmli bir dövlətdir. Sizin nüvə silahına malik olan bir dövlətdir. Can qardaş Türkiyəni demirəm, çünki bu biz özümüzük. Özümüzük. Müsülman dövlətlərinin içində, xaçpərəst dövlətlərinin içində Yəni bu konfessiyanın nümayəndələri olan dövlət üçün Ukrayna bizim müttəfiqdir. İtaliya bizdən müttəfiqdir. Gürcüstan bizdən yarım müttəfiqdir. Ya müttəfiq saymaq olar. Yarım müttəfiq. Britaniya, Böyük Britaniya bizdən. Baxın, İsrail, Böyük Britaniya, Ukrayna, Macaristan, İtaliya, Gürcüstan, Pakistan vəsairə. Deməli ki, bu savaşda bütün bu dövlətlərin də marağı var. Biz o maraqları bura cəlb eləyə bilmişik. İsrailin marağı var burada. O elə bilə bizə silah verməzdi və elə bilə də Azərbaycan İsrail baş nazirinə soruşanda ki, siz nə üçün başqa ölkələrə silahınızı satmırsınız? O açıb dedi ki, deyin ki, niyə ermənilərə silah satmırıq? Biz kim Azərbaycanla üzbəüz savaşacaqsa, o ölkəyə silah satmayacaq. Bu İsrailin mövqeyidir. Bu Türkiyənin mövqeyinə bənzəyir. Bəli, bəli. Yəni dost qardaşca bir mövqeyidir. Həqiqətən. Üstünlüklərimiz budur. İndi gəlin bir də qayıdaq bizim o narahat olduğumuz məqamlara. Çünki biz indi istəyirik, bəli, Azərbaycan bayrağı orada olacaq. Bunlar şuarlardır sadəcə. Bizim orada manatımız da işləyəcək və bizim də ora qayıdacaqlar, qaçqınlarımız qayıdacaqlar. Bunlar hamısı şuardır hələ ki. Bugün Rus sülh məramları orada, biz videolarda görürük ki, maşın keçir, erməni əlində silahla, maşının içində. Video YouTube-da var. Və soruşur ki, bu silaha icazəniz varmı? Rus soruşur ona. O da deyir ki, var. Keçir, heç yoxlamır onunla var. Yoxlamır. Çünki bu Rus sülh məramlısıdır. O yüzden de demek ki üstünlüğümüz ondadır ki indi o Qarabağ tampon kimi bizim ərazimiz Dağlıq Qarabağ. Yəni Xan kəndindən gedir söhbət, Martuniyə, Mardakentdir, bizə Xocavənd deyirlər, adları belədir də. Bir tampon kimi bizim indi dövlətimizin içindədir, ərazimizin içindədir. Biz onu mühasirəyə almışıq. Kəlbəcər tərəfdən, Laçın tərəfdən, Ağdam yəni mühasirədədirlər. Nə qədər uzun çəkəcəyi sual altındadır. Sual isə bundan ibarətdir. Mən biraz geniş götürdüm məsələ ki, üstünlükləri deyib tamaşaçılarımız üçün bilsinlər ki, bizim üstünlüklərimiz çoxdur həddindən artıq. Sual bundan ibarətdir. Yəni, bax, bir il, iki il. Biz ora qayıda bilməliyik. Fəzal bəy, siz deyirsiniz, Tural Gəncəliyev və digərləri də qoy, öz təşəbbüsünə ilə sürsünlər. Amma orada Rus sülh məramlısı varsa, siz oradan keçəndə sizə deyəcəklər dokumentdir. Siz deyəcəksiniz ki, mən öz evimə qayıtmaq istəyirəm. O deyəcək ki, biz burada dayanmışıq ki, siz təmas olmayasınız ermənilərlə. O bizi ora buraxmayacaq. Açıq danışaq, bu belədir.
siz oradan kesə bilməzsiniz. Bu bir. İkincisi, biz ora qayıdacağıqsa, hətta orada bizə təhlükəsizliyə heç bir zəmanət yoxdur. Çünki ruslar oradadır və ermənilər əllərində silahla gəzirlər orada. Demək ki, bugün bizim siyasi konkret addımlarımız olmalıdır. Həmin müttəfiqlərimizlə birlikdə. Siz necə görürsünüz bu addımları və Azərbaycan ilk addımlarını nə ilə işarət verməlidir bütün dünyaya və ermənilərə? Siz verin, sizin bir fikrinizə mən öz mövqeyimi ifadə edeyim. Yəni, Xankəndi, Ağdərə, Xocavənd və s. Xocalı, Əsgəran bayrağımız orada dağınacaq bu şüar deyil. Bu, Azərbaycan xalqının iradəsini söykənən qətiyyətli niyyətdir və hədəfdir. Olsun. Bu hədəfə doğru biz hökmən getməliyik və gedirikdir. İnşallah. Mən istəyərdim, hər kəs, hər bir Azərbaycan vətəndaşı bunun üzərində özün düşüncələrini köhləsin. Və buna görə də heç bir halda niyə indi getməyik deyərək dövlətimizi, cənab prezidentimizi deməli günahlandırmasın. Niyə getmir, nə oldu, nətər oldu? Gedir, yavaş-yavaş, addım-addım. Sentyabr ayının 27-sinə qədər biz məlum olduğumuz gündən başlamışıq gəlməyə. 27-dən, 30 ildən sonra gəlib Şuşanı almışıq deməli noyabr ayının 8-ində, 2020-ci ildə. Ona görə də görüb bir Şuşanı almağın özü bizə nə qədər məsafə sərf etməyə məcbur edibdir. Nəzərə alsaq ki, Xankəndi bugün o şarlatanların, o iblislərin yuvasıdır və bu yuvanı bugün mühafizə edən Rus sülh məramlarıdır. Bu yuvanı bugün müdafiə edən dünyanın Xristiyan təəssübkeşliyidir, dünya ermənliyidir, Fransız kimi senatorların səyidi və s. Bütün bunlar varsa, deməli biz təkcə o Xankəndində yaşayan və bu cür insanların dünya erməniliyinin əlində alətə çevrilən ermənilərlə oradakı təkcə sülməramlar niyə bunu edir, bunu nə tər eləyək, qarşısında alaq təkcə onunla müharibədə deyirik. Ona görə də burada işimiz gedəcək. Mən tam əminəm. Ardıcıl şəkildə, sistemli şəkildə ən azı, çox xahiş edirəm, Kamran bəy, hər birimiz, hər Azərbaycan vətəndaşı, ölkə prezidentin əlini yumruğuna qoyub, vurub, stolun üstünə dediyi Azərbaycan xalqına müraciətləri diqqətdən yayılmasınlar. Yayılmır ki, cəmaat onu çox istəyir, cəmaat onun müraciətlərini dinləyir diqqətlə. Onun 20-dən yuxarı ayrı-ayrı kütlə informasiya vasitələrinə vermiş olduğu dünyanın, vermiş olduğu müsahibələr, müsahibədə qətiyyət, özünə inan və hansı dövlətdən, hətta Amerikada, yadınıza gəlirsə bir nəfər çox, həm də deyilir, çox qalmaqallı bir jurnalist, belə dedilər. Almaniyadan gələn bu jurnalistlərə ki, Elzas dedilsin üçün nə dərəcədə? Münxensin üçün nədir? Elzas Lafarengi və? Bəli, bəli, nədir? Bu da bizim üçün eyni şeydir. Fəzal bəy, biz insanlarımız siz deyirlər. İnsanlarımız İlham Əliyevin heç vaxt siyasi reytingi belə pikdə olmayıb. Hamı onu çox istəyir. Bəli, bəli. Mən onu gətirib demək istəyirəm ki, biz bugün olduqca müharibəni sona çatdırmaq və işi olmuş torpaqların tamamilə acil etmək üçün mürəkkəb bir mərhələyə daxil olmuşuq. Çox mürəkkəb bir mərhələ. Orada bildin ki, erməni əsgəridir, burada bizim əsgəridir. Və əsgər görünür də üz-üzə, doğru? Onlar bizi öldürməyə çalışır, biz onları məhv etməyə çalışırıq. Biz onları döyüşürü məhv elədik. Diplomatiyada, siyasi orada bu görünmür, qardaşım. 50 dənə orada xətt var, 50 dənə maraqlar var. Bir dövlətin maraqı öbürsünə toquşur, o bir dövlətin maraqları Azərbaycanda daha çox reallaşmaq istəyir. Azərbaycan özünün dövlət maraqları var. Bu maraqların içərisində eləyir ki, özünün suverenliyini qorusun, saxlasın, özü müstəqilini təmirləsin və lənətə gəlmiş bu yananı bir yolu sağlasın ki, gələcək nəsillərə ümumiyyətlə qalmasın, özü dedi ki. Ona görə də burada bir daha tək edirəm. Niyyət aydındır. İradə ortalıqda var. Xalqımızın mövqeyi bir mənalıdır. Nə lazımdır? Prezident bunu istəyir, xalq bunu istəyir, ordumuz var, siyasət bunu istəyir, siz kimi dəyərli jurnalistlər, yazarlar bunu istəyir. Deməli, hamımızın istəyi budur. Bu istəyə doğru zərrə qədər mən, içib, millət vəkilliyi,
xəyanət etsə, mən mənim üstümə gələcək. Kim xəyanət eləsə, millət onun üstə gedir. Yəni bu millət artıq o millət deyil, o millət. Yox, heç bir şey deyil. Yox, zəfər çalmış, qalib gəlmiş. Qalib gəlmiş. Biz artıq qalib gəlmiş millətik. Həm də qalibin şirin dadı damağımızdadır. Sorğusu da artıq. Bəli, biz bu şirin dadı damaqdan heç kimə verəsə deyildik. Həm də bu dad bizim ağzımızdadır, üzr istəyirəm. Bunu udmalıyıq axı. Udmalıyıq düzdür, çünki istənilən şirin şeyi yiyəndə sən ağzında bu tamı hiss edirsən, sonra onun ləzzətini alırsan. Bunun ləzzəti onda olacaq ki, bəs Xankəndində, Ağdərədə, Xocavənddə, Xocalıda, Əsgəranda bütün Azərbaycanın dövlət strukturları, inzibati, idarə sistemi tətbiq olunacaq. Və təbii ki, orada himnimiz də çalınacaq, eyni zamanda bayrağımız da alınacaq. Olsun, mən siz... Bax, onda, təbii ki, ona hələ zaman var, bir daha təkid edirəm. Bu məsələni biz bugün siyasət dəllalları var. Bugün Fransanın maliyyələşdirdiyi, ermənilərin maliyyələşdirdiyi blogerlər var ya, Azərbaycanlılar. Ayrı-ayrı insanlar var, içimizdən çıxan. Məmurlar var idi. Məmurlar. Hələ də var o məmurlar. Əlbəttə, onları üstümüzə gətirməyə çalışacaqlar. Ona görə də millət necə ki bu 44 gün ərzində möhkəm oldu, bir oldu və 22 günü də necə deyə, təmkinlə gözlədi, səbirlə gözlədi. Artıq bunun biz qələbə əlimizdə, bu qələbəni heç mi verən deyirik. Və həm də çox qəribədir. 66 iblisin simboludur. Deyir mi Kamran bəy? Bəli. 666. 66, indi bir dənə də 66, bilmirəm, haradan tapa gətirək. Hər halda 66 rəqəmi mahiyyət edib, iblisə yaxın rəqəmdir də. 6. Belə deyirlər, yəni ki... Deyirlər. İndi məsələ bundadır ki, bax, biz bu 66 gündə ermənilər kimi iblisin başına qələbə bayrağını sancdıq. Onu bacarmışıq. O bacarmışıq və bizim ən böyük qürurumuz. Bəli, bu iblisi biz... Bu ilk zəfərimizdir. Bir təkrar edirəm, bunu ilk zəfərimizdir. Biz deyək ki, zəfər çalmışıq. Bunu son 200 ildə oldu. Tam öldürməmişik, yarımıza yetmişik. Bunu öldürmək üçün bu ermənilərin hamısını çıxartmaq lazımdır. Bunlar müəyyən müddətdən sonra mənim düşüncəm budur, mənim gümanım budur. Mən bunu gözləyirəm ki, ermənilər yaxın 5 ildir ümumiyyətlə bu regionda qalmayacaq. İcazə verin mən o geyikə çıxmayın. Siz öz fikrinizdiniz, mən də bir şey jurnalist kimi. Əlbəttə, əlbəttə. O iblisi tam öldürməyin yolu əslində bəllidir. Nədir o tərəf öldürməyin yolu? Baxın, bu müharibədə bizim qalibiyyətimizin əsas səbəbi istədik, istəmədik. Kimsə bu sözü dinləyib bəlkə də əsəbləşə bilər, ancaq düşmən də əsəbləşə bilər. Türkiyədir. Yəni, Türkiyənin bizə həm mənəvi dəstəyi, həm hərbi dəstəyi, həm siyasi dəstəyi, diplomatik dəstəyi, bütün bu dəstəyi nəticəsində, yəni dronlarla, sonra da Türk hərbi taktikası ilə birlikdə biz bu müharibədə qalib gəlmişik. İndi Rus sülh məramları oradadır, doğru mu? Yeganə yolu mənim düşüncəmə görə Türk sülh məramlarının, həmən o Rus sülh məramının üz və öz dayanmasıdır. Biz istədik, istəmədik, kontr qüvvə Türkiyədir burada. Və Türkiyə Milli Məclisində təzkirəsi artıq var, Milli Məclisində qərar qəbul edirlər, Türkiyə ordusu bura gəlməlidir, hava gələcək, harada dayanacağını biz xəbərimiz yoxdur. Bəlkə bizim Milli Məclis də bir təzkirə, indi adını başqa cür verir bilərsiniz, hansısa bir təklif irəli sürürsün, məsələn, Fəzər və siz təklif irəli sürür, bəlkə Milli Məclis qərar çıxartsın və rəsmi Türk ordusunu, düzdür gecikmiş də olsa, Türk ordusu gəlir. Amma rəsmi Türk ordusunun bura gəlişini Milli Məclisdə qəbul edəsiniz. Və harada dayandığını da elə orada da müzakirə edəsiniz. Mən tamiləsindən şərikəm və mən düşünürəm ki, bu problemin bütövdə bizim dediyimiz şərtlər çərçivəsində Azərbaycanın suverenliyi və dövlət müstəqilliyi, sələblərin bütövlüyü çərçivəsində problemin ən təsəlli Türkiyənin, qardaş Türkiyənin sülh məramlarının çərçivəsində fəaliyyətindən keçir. Onlar düşünürəm ki, burada onsa var. Mən heç zaman bu iri dövlət adamlarının və prezidentlərin demiş olduğu fikirlər düşünürəm ki, heç zaman təsadüfi deyil. Onlar söylədilər ki, Türkiyə həm meydanda, həm də sözdə Azərbaycanın yanındadır. Meydan aradır cəhbə. Deyirlər ya da hər meydanda açıq söylədilər. Açıq deyirlər. İndi onların sülh məramları gəlir. Dünən deməli, açıq şəkildə ifadə etdilər ki, bina tikilir. İndi orada tikilir bilmirik. Hər halda gəlirlər. Müşahidəçi qismində gəlirlər və Azərbaycanda ixtiyarı var ki, Azərbaycanın silahlı qüvvələri harada yerləşirsə, orada bizim
əsgərimizlə zabitinlə beraber Türk'ün de əsgəri ve zabit olsun. Yüzüsü yanında olmaya da bilir. Olmasın. Orada var, burada da bu var. Ermeni burada, Türk. Yani hemen şey olur, diyorsun, bizim əsgərler, Rus əsgərlerin üzvəyiz. Vesselam da bu tarz. Bizi yanımıza olacaklar. Vesselam bitti daha. Bizim de birlikte. Yani buna bizim ihtiyarımız çatır. Ve Putin de buna dedi ki, Azerbaycan özünün müstəsna hüququ var ki, istənilən dövlətlə hər bir ittifakını bağlasın. Əlasız qaldı dedi. Və yox desin, desin də. Yəni, Kirmanın əvvəl deməzdi. İndi deməzdi dedi də, həm də yaxşı bilirdi ki, təlim zamanı qardaş Türkiyənin bütün qoşun növləri buradaydı. Getmədilər. Cənab Prezident də bunu dedi, F-16-ya qədər. Getmədilər. Və Türkiyənin burada qoşunlarının olması Türkiyənin həm də diplomatik və siyasi meydanda bizi bir mənalı şəkildə çox hörmətli Erdoğan səviyyəsində müdafiə olunmağımız Rusiyanı 100% çəkindir, Ermənistan yanında deməli açıq şəkildə ola bilmədi. Ola bilmədi. Burada Türkiyə amili müstəsna rol oynadı. Və bundan sonra da Türkiyə amili çox mühüm rol oynayacaq və indi bu söhbəti sualsiz qoydunuz, mən tamamilə sizinlə şərikəm ki, bu hökmən olmalıdır və ümid varam ki, hökmən də olacaqdır və biz də buna çalışmalıyıq. İctimai rəydə də bunu möhkəmlətməliyik ki, Türk qardaşlarımızın əsgər və zabitləri, mehmetçiləri Azərbaycan əsgər və zabitlərinə bərabər olmalı. İstənilən yerdə, istənilən nöqtədə. Və bir olursa, artıq mən düşünürəm ki, orada Rusiya sülhməramlarının indiki kimi tək başına fəaliyyəti qeyd-dəzə məhdudlaşacaq. Bu çox önəmlidir. Biz indiyə qədər Türkiyə, Rusiya, İran arasında bir bərabərlik, bilmirəm nə üçün, ola bilər zəif idi ona görə bir bərabərlik işarəsi qoyurduq. Məsələn, mən heç zaman qoymamışam bərabərlik. Siz Hafiz var, siz qoymamışsınız. Mən o ikisinə qarşı tamam fərqli mövqeyim olub. Mən Rusiya ilə İran həmişə eyniləşdirmişəm. Hər zaman. Ağlım kəsəndən, yəni 19 yaşımdan. Biz sizinlə hərəkət adamı olmuşuz. Bu günə qədər də, indi düzdür. Bu müharibə dövründə təbii ki, onlar məsuliyyətli bir dövlət kimi çıxış etdilər. Azərbaycana münasibətlərini, müsbət mənasibətlərini. Qalibiyyətimizdən sonra, bəli, olsun. Görəndən sonra. Biz bunu belə deyək də, biz buna müsbət yanaşıb alqışlayırıq. Amma rəsmi biz dostumuzu və dost olmayanları tanımalıyıq. Bəli, tanımalıyıq. Yəni, bax, Milli Məclis olaraq da, mən güman edirəm ki, Türkiyə millət vəkilləri tez-tez gəlməlidir bizim Milli Məclisə. Orada çıxışlar eləməlidirlər və gəldiniz, siz demədiniz ki, biz orada təklif eləyərik ki, Milli Məclisi Türkiyə ordusunu gəlməsiniz. Əlbəttə, əlbəttə. Yox, bəli, olar belə şey. Əlbəttə. İndi deyim ki, indiki imkanda, ola bilsin onu ifadə eləmək. Dostumuz oldu bizim, dostumuz. Bəli, bəli. İndiki, bax, bu cür platformalara biz dedik də, mən dedim, gəlməlidir, düzdür. Milli Məclis iclası çağırılanda, təbii ki, orada mənim söz demək hüququm var, mənim də söz demək hüququm qanunlarla tənzimlənilir. Təbii ki, bu tədbirdən çıxış eləyəcək. Və tədbirdən çıxış eləyəcək. Media ki, İsrail ilə bağlı məsələni mən gündəlikdə qaldırdım ki, biz İsrail'da səfirliyimizi gecikmədən açmalıyıq. Mütləq açmalıyıq. Bu İsrail'də siz səfirliyi açmalıyıq. İsrail özünün həqiqi mənasında Azərbaycana böyük dost olduğunu nümayiş etdirdi. Bugün bilirsiniz də, deməli ki, 100 minlərlə İsrail'də yaşayan Azərbaycanlı Yahudilər, yəni Azərbaycandan gedən Yahudilər bir petisiya hazırlayıblar. Piketlər keçirirlər indi və rəsmi müraciət edəyiblər ki, İsrail'də Azərbaycanın səfirliyi, diplomatik korpusu açılmalıdır. Çünki biz nə, bəs dost necə ola bilər ki, siz, İsrailin burada səfirliyi var. Ola bilsin ki, bir neçə il bundan əvvəl situasiya başqa idi, bugün situasiya dəyişilib. Bəs siz o təklifi verəndən sonra ki, Türkiyə ordusu rəsmi olaraq Azərbaycana gəlsin, Milli Məclis bunu qəbul eləyəndə, baxacaq ki, görək hansı millət vəkili Türkiyə ordusunun Azərbaycana gəlməyin əleyhinə səs verəcək. Biz onları da axtaraq tapaq, çünki hərbçilərin içində artıq tapmışıq, sonra siyasilərin içində var. Təbii. Bu millət vəkillərinin içində, mən biləm, sizin içində var o adam. Yox, yox, əgər odan adam varsa, onlar birinci İsmail qınağa gəlmək deyil, həm də ki, onlara deməli, valla bilməm, elə bir şərait yaratmaq lazım, ümumiyyət o evindən çölə çıxmasın, əgər oradan da o Türkiyə ordusunun Azərbaycan gəlişinə mani olursa və bunun əleyhinədirsə, o adam Azərbaycan düşməndir, bir mənalı. Və çox qəribədir ki, mən bu il parlament seçkilərindən sonra bilmirəm, hansı səbəbdən dedim ki, mən İsrail dostluq qrupunun üzvü olmalıyam. Və İsrail ilə Azərbaycan parlament dostluq qrupunun üzvüyəm. Və o dostluq qrupunun üzvü kimi də mən o təşəbbüsdən çıxış elədim. Və təbii ki, bundan sonra da ən müxtəlif platformalarda
o fikrim üzerinde kalacağım, biraz inkişaf edeceğim, biraz da argumentlaştıracağım ki, bəli, biz indiki halda İsrail ile münasibetlerimizi daha yüksek seviyede qurmağın mühim şartlarından biri kimi orada səfirliğimizi aşmalıyız. Həm də bu səfirlik bizim İsrail'den çok bizim özümüzde daha çok lazımdır. Doğru. Çünkü yoksa İsrail'in burada səfirliği var. Bizim orada səfirliğimizi aşmaq ondan daha çok bize lazımdır. Ve tabii ki... Dost dar gündə tanınlar. Dar gündə gördü ki bizden... Tabii ki biz Pakistan'la onun iradesi, onun bütün müharibə dövründə Azərbaycanla beraber olması çok ciddi xarakter daşıyan bəyanatlar verməsi başnazir səviyyəsində çok önemliydi. Bize qonşu dost ölkə kimi öz imkanlarını əsirgəməyən Gürcistan'a tabii ki münasibətlərimizi çok böyük cəsarət ve igidliyi nümayiş etdirdilər. Ərazilərini Rusların önünə, sinirlərini geri bağladılar. Bizə bax gör nə olur. Mən çok qəribədir. Buradan Türk ölkələri, Türkmenistan özünün o sərhədlərini bağlamadı. Bəli. İranın vasitəsilə gəldi, Ermənistan'a qədər yük daşıdı. Hər bir yük daşıdı. Dəniz vasitəsilə daha çox getmişdilər neytral sularına. Yox, dənizdən da bağlamamışdı zərəsi. Yox, dənizdən keçmişdilər də, dənizdən də başqa bir zamanda bir yazıya gəlsə xərtənin qoydu. Var, var, Qazaxıstan üzərinə keçmişdi. Qazaxıstan, Türkmenistan və İran. Və deməli digər tərəfdən Ukrayna özünün bir mənalı mövqeyini ifadə etdi. Onda İtalya. Fəzal bəy, bax indi Ukraynada vəziyyət çətinləşir, bilirsiniz. Onlar da bizim kimi Donbas problemi var. Çox qısa cavab verin, çünki bəl, bizim verişimiz bundan da bitir. Bax indi bəli, sağ bilirəm ki, yerəsi yeriniz var, sizin başqa efirlərə də dəvət eləyiblər. Çox qısa sizə cavab istəyirəm. Bax bizim cəsarətimiz çatacaqmı Ukraynaya qədər biz də Ukraynaya dəstək verəyə Donbas üçün? Məsələn, Milli Məclisində. Şəxsən mənim cəsarətim çatacaqsa başqasını deyə bilmərəm. Başqasını deyə bilməz. Mən onun 100% bir mənalı şəkildə deməli Ukraynanın tapdalanmış hüquqlarını, iş olmuş ərazilərin azad edilməsi uğrunda Ukrayna xalqının aparmış olduğu mübarizənin içərisində deməli siyasi müstəvidə yer alacaq. Bu yani biz kimiz ki qardaş buradan Slav Ukrayna deyə bilərik. Evet, Slav Ukrayna deyə bilərik. Bəli, bəli. Ukrayna uğurlar arzuladı və s. Biz eyni zamanda bu müharibə dövründə Britaniyanın mövqeyini və bizə köməyini yaddan çıxarmalı deyilik. İki dəfə çağırışlar ki, orada Birleşmiş Milletler Təşkilatı Şurasında Azərbaycan əleyhinə Ermənistanın xeyrinə kim çalışır onu da deyin. Kim iki ölkə? Fransa və Rusiya. Fransa və Rusiya. Rusiya. Bəli, Fransa və Rusiya. Amma Böyük Britaniya onun önünü kəsir. Eyni zamanda Amerikada. Amerikada belə. Yox, Fransa və Rusiya vermişlər. Hə, ikisi vermişlər. Amerikada belə dayanmışdı. O onsuz da o konkret adlarını çəkdi, ünvanı. Hə, ayç, bəli. Amerika savaşdan əvvəl onu da yada salaq ki, Konqres erməniləri işğalçı kimi tanıdı. Tanıdı, bəli. Yox, Trumpın hakimiyyət dövründə insafən biz tamam fərqli bir müstəqil gördük. Bunu hələ Biden gəlməyib ki, gəlir. Ancaq Amerikada təşəbbüslər olmadı. Ancaq əleyinə də getmədi. Ola bilsin ki, öyle səs verərdi. Böyük bir tane vetonu qoydu. Çox bizə böyük önəm verən böyük kömək göstərdilər. Təbii ki, bunda yaddan çıxarmaq olmaz. Bu cür dövlətlər Azərbaycanın dostlarıdır. Azərbaycan dövlətinin dostlarıdır, Azərbaycan xalqının dostlarıdır. Xalqımız nə bugün, nə gələcəkdə bu dostları yaddan çıxarmalı deyil. Fəzal bəy, təşəkkür edirik. Vaxtları gəldiyinizə görə, dəyərli fikirlərinizi də dinlədilər tamaşaçılarımız və bundan sonra da əziz dostlar biz gələn bütün qonaqlara bu sualları ünvanlayacağıq və yavaş-yavaş da indi ermənilərin əlində olan ərazilərimizin geri alınmaq üsulları burada müzakirə olunacaq və əminəm ki, sonda biz mütləq o bir neçə rayonu da geri alacaq. Burada isə istəyirəm ki, proqramımızın sonunda İsrail bizim əziz dostlarımıza, qardaşlarımıza şalom deyim və tullaraba deyim, yəni təşəkkür bildirim. Güclərə Didim Adlova söyləyim, əziz dostlarımıza Çemil Cımao deyim buradan Gürcistana və Ukraynada Slava Ukrayini, Geroyam Slava deyim. Teşekkürler kanalımıza abone olun. Like'ları bol olun. Yok, şey, böyle bir tane de thank you very much. Ha, thank you very much. Thank you, thank you. Tam resim olsun. İtalyanize deyirler. Grazie, grazie. Grazie, grazie. Sağ olun, teşekkürler.